Qaqla plova bişirmek için paxlanı demek. Qabığını təmizləyirəm, bax belə. Tamamilə çalışıram ki, bax bunlar tamamilə soyulsun, bu qalmamış olsun. Bir boş qaba yığıram. Beləcə artıq paxlanı dediyim kimi təmizlədim. Yudum. Soyuq su ilə yuyuram. Və bir kənara qoyuram. Sonra isə hardasa 100 qrama qədər şüyüd götürürəm. Və şüyüdüm. Bəziləri doğrayır. Ancaq mən doğramayacağam. Niyə? Bax, beləcə bu hissələrini ayırıram. Beləcə ayırıram. Çalışıram. Bax, beləcə. Əlimlə xırda bir neçə hissəyə bölürəm. Bax, paxlanı da təmizlədikdə əllərimiz beləcə qaralır. Söz yox, əllərimə biraz da maska eləyəcəm. Onu da sizinlə inşallah paylaşacağam. Beləcə şüyüdü təmizləyirəm. Bax, beləcə artıq şüyüdü də hazırladım. 800 gram düyünü soyuq su ilə yuyuram. Qazanda soyuq su qoymuşam qaynamağa və üzərinə 8 qram düyünün içərisinə əlavə edirəm. Lavaşı içərisinə yağ süzdükdən, tökdükdən sonra, əlavə etdikdən sonra lavaşı bax belə içərisinə səririm qazana. Ayırmayam. Bax belə. Bax beləcə artıq paxlanı da qarışdırmışdım düyə göstərdiyim kimi. İçərisinə sıra ilə səpirəm. Demək bunu, düyünü bunun içərisinə. Sonra isə təmizlədiyim demək şüyüdü. Şüyüdü açıq qalan kimi artıq şüyüdü içərisinə səpdim. Demək bir sıra alimiyandı. Bir sıra bu düyüdən, yəni paxlalı düyü, bir sıra isə bax beləcə yenə düyünü səpdim. Səpirəm daha doğrusu daşdım qazanın içərisinə. Sonra isə hazırladığım şüyüdləri. Yəni, bu prosesi qurtarana qədər təkrar edirəm. Beləcə qazanı doldurduqdan sonra ərinməmiş kərə yağını qazanın üzərinə qoyuram. Təmiz bir çay səfrəsini qapağın üzərinə beləcə bağlayıram və yaxşıca dəm töksün deyənə qazanın üzərinə qoyuram. Bax belə.